Her vaxtınız xeyir dostlar. Mənim güllərimlə videomu çəkim. Mən söz vermişdim ki, polkamdakı gülnən gülləri bir də çək orada olan işıqlarımı göstərdim sizə. Baxın belə, Güllər Aləmi kanalına hamısına salamını deyirəm. Mən Şəmkirli Zeynəb. Hamınıza çox böyük təşəkkürlərimi bildirirəm. Güllərimə baxdığınız üçün, videolarıma baxdığınız üçün, Şəmkirli Zeynəb və Güllər Aləmi kanalıma baxdığınız üçün. Bu da ki, mənim baxın, bu belə böyük bir polkam var. Gül polkasıdır hamısı, baxın. Yuxarı 4 mərtəbəlidir bu, 4 polkalı, baxın. Və belə, biz buna işıq çəkmişik. Neçə illərdir, bunu mən beləncə düzəltdirmişəm işıqla. Baxın belə. Mən dedim ki, göstərəcəm. Göstərirəm. Bu adi lent kimi olan bir kabelden çekilmiş ışıktı. Bakın yakından göstereyim bana. Ha belə. Bu ışığın bu biraz da gür ışıqlı olsa lap yaxşıdır. Güllərə heç bir ışıq pəncərə çöl ışığı da lazım olmur. Bax belə. Baxın bu da beləncə çox qəşəng bir güldür. Bu elə bir əkilənindən elə buradadır. Harasa qoysam da yenə də qayıdıb qoyuram. Onun öz yeridir. Baxın çox gözəl əl boyda da bunun yarpaqları var. Yaxından görsədim, baxın. Böyük böyük əl boyda yarpaqları var. Çox da qəşəngdilər. Beləncəyik. Sonra bu da ki, həmişə yaşıl gülümdür. Bunlar elə burada böyüyüblər. Bunu yox. Bu başqa yerdə böyüyüb. Elə bunu hərdən qoyuram bura. Pəncərənin qabağına qoyuram. Pəncərənin qabağında yer olmayanda qoyuram bunu bura. Bax belə. Bu da ki, kaktusdur. Təxminən burada əkilib, burada böyüyübdür. Bu da ki, həmişə yaşıl olan gülümdür. Bu da burada böyüyübdür. Baxın belə. Maraqlanırdınız ki, işıq altında gülü necə böyütmək olar mı, olmaz mı? Mən də dedim, olar. Ancaq gərək mütləq işıq çəkəsiz ya pəncərə qabağında olmalıdır, ya çöl işığında olmalıdır, ya da ki, qaranlıq yerdə gül əmələ gəlmir. Əmələ gəlmir ona görə ki, İşıq görmürsə de gül, nazik çöp kimi rəngsiz bir güllər olurlar. O da ki, təxminən gül kimi sayılmır. Belə də çox-çox bir zəif güllər olurlar. Baxın, bu uzanan güldü. Onun elə uzanıb gəlib, oradan şüşənin üzerine. Biz bunu taxtanı yığıb uşaqlar. Sonra üzerine bak belə qalın şüşə qoymuşuq. Həmin işıqda, işıq şüşədən də alt üstə düşür. Şüşəli olmağı lap yaxşıdır ki. İşıqlı olurlar. Bax belə. Yəqin ki gördüyünüz xoşunuza gəldi. Bax beləncə. Əgər başqa bir istəyiniz olarsa da yazarsınız ki necə olduğunu. Baxın. Elə bu burada qalır. Bax necə göstərirəmsə da bunlar burada qalan güllərim. Bax bu da həmişə yaşıl güldü. Təxminən elə burada böyüyürlər. Çox tez əmələ gəlmirlər. Ancaq ki böyüyürlər daha elə bir. Saxlamaq istəyən saxlaya bilər. Yeni videolarda inşallah görüşənə dək Şəmkirli Zeynəbdən, Güllər Aləmindən hamınıza təşəkkürümü bildirirəm. Çox sağ olun deyirəm. Hələlik yeni videolarda görüşənə dək.